10 oktyabr Rize'deyim. Rize'de Rize şehidi, Rize'nin değerli kahraman oğlu Oktay Türüt'ün evindeyim. Oktay Türüt tanınmış ünlü bestekar. Güzel vətənpərvərlik mövzusunda mahnılar bəstələyən, sözləri özünün, şarkısı özünün olan İsmail Türüt'ün bacısının oğludur. Hər zaman mən Xədicə xanımı dinləyəndə, onun internetdə, sosial şəbəkələrdə səsini dinləyəndə həqiqətən də çox ağır üzüntü ilə onu dinləyirdim və böyük ürək ağrısı ilə ürək parçalayan sözlərinə qulaq asırdım. Bugün Oktay Türüt'ün qardaşının oğlu Oktay onun adını daşıyır. Birazdan onları da danışdıracağım. Və mən sizə çatdırmaq istəyirəm ki, bu uzun illər ərzində necə olub ki, bu ana bu oğlunu unuda bilməyib bir gündə olsun, bu ana hər gün göz yaşı döküb bu oğul olsun. Açıqlamasını mən bu evə gələndən sonra gördüm. Bax, bu da onun açıqlaması. Qapının girişində Oktay Türüt'ün məzarı var. Hər gün bu qapının ağzından evə girəndə Oktay'ın bütün xatirələri göz önündən keçərkən Oktay'ın torpaq altında yatdığını görən ana təbii ki, rahatlıq tapa bilməyəcək. Ona görə də mən bu günləri bu anıya heç bir şey deyə bilmirəm. Çünki ana fəryadı, anan naləsi heç vaxt bitib tükənməz. O ki qala şəhidinin məzarı həyətinin qabağında, evinin girişində olar. Çox çətindir və bu çətinliyin qarşısında ağır da olsa mən yenə də Oktay Türüt'ün anasını dindirmək istəyirəm. Həmişə onun səsinə, sosial şəbəkələrdən, televiziya kanallarından, YouTube'dan baxmışam. Amma bugün mən onunla üzbəyüz dayanmışam və onun səsini, sözünü dinləmək istəyirəm. Buyur ana, bugün sizin qapını, bax, gözləmədiyiniz bir halda döydüm və oğlunuz Oktay Türüt'ü yad eləmək üçün. Çox şükür Rəbbimə, təşəkkür edirəm. Çox şükür Rəbbimə, Rəbbim sizə bir oğul nəsib elədi, torun nəsib elədi və Oktayızın adını daşıyır. Bugün mən bura əli boş gəlməmişəm və mən istəyirəm ki, bu bayrağı sizə hədiyə olaraq verim. İstəyərdim ki, bu bayraq sizin evdə də, yəni bizim Azərbaycan şəhidi ilə birlikdə, qalxsaydınız bir xayiş edirəm, bizim Azərbaycan şəhidi ilə birlikdə, bax bu bayrağı evimizdə Oktay Türüt'ün şəhid ev müzeyində asasız. Təşəkkür edirəm. Və mən sizə başqa bir hədiyəm də var. Və demək istəyirəm ki, mən Oktay haqqında yazdığım Şəhidsiz Vətən Olmaz kitabımda da yazmışam. Kitabı bura getirdim, bayaq nəyə qoydum bilmirəm. Həmin kitabı da sizə təqdim eləmək istəyirəm. İnanıram ki, bu kitab sizin ürəyinizcə olacaq və bu kitabda Oktayın haqqında qısa da olsa yazı var. Çünki mən Oktayı həm də İsmail Türüt'ün vasitəsilə tanımışam. Ona görə də güman edirəm ki, bu yazının davamı olaraq mən bu gördüyümü, yəni illərdir mən uzun zamanlardır ki, mən şəhid evlərində oluram, şəhid ailələrində oluram, şəhid ziyarətlərində oluram. Amma həyatım boyu görmədim ki, hansısa həyətdə bir şəhid məzarı olsun. Doğrudan da bu məni çox düşündürdü, bu məni həqiqətən çox sarsıtdı. Ona görə mən nə demək istəyirəm? Demək istəyirəm ki, şəhidsiz vətən olmaz. Bir də sizin kimi anaların böyütdüyü oğullar bu vətəni vətən eləyibdir.
Onlar bu vətənin daşında, qayasında mamulub bitməyi bacarıblar. Düşmənə sinələrini qabağa verərək öz sözlərini deyiblər. Və mən cüman edirəm ki, siz nə qədər ağlasaz da, sızlasaz da, oğlunuzun ruhunu narahat etmiş olursunuz. Siz heç ağlamayın. Çünki Temurla mücadilədə vətən üçün sinəsini qabağa verən, canını fəda edən bir oğul, demək ki, vətəndən öncə anasını, sonra vətənini seçibdir. Çünki anaya, həmişə torpağa ana deyiblər. Çünki ana da bu torpaqdan qidalanıbdır. Oqtay Türüt ilk öncə sizi sevib ki, o vətənə olan sevgisini bir üzə veribdir. Vətən sevgisi bax sizdən başlayır. Vətən sevgisi anadan başlayır. Torpağa yağış döküləndə reyhan qoxusu verir. Torpaqda qeyri-adi bir qoxu hiss olunur. Deyirlər, o qoxu ana qoxusudur. Ona görə mən sizə ana demirəm, siz Oqtayın anasısınız, mən sizə bacım deyirəm. Yəni sizin dilinizi desəm, ablam deyirəm. Başınız sağ olsun, vətən sağ olsun. Təşəkkür edirəm. Hoş geldin. Mən təşəkkür edirəm. Sənə də çox təşəkkür edirəm. Tək Azərbaycandan buraya azim etmişsin, şan etmişsin, yol gezmişsin, gayret etmişsin, bir kadın başarmış gelmişsin. Sağ ol, çok teşekkür ederim. Çok sağ olun. Hoş bir de ben size buradaki diğer şehidi demek istiyorum. Şehidin, yani deyir ki, şehit istiyor, Türk şehidi olsun, istiyor Azerbaycan şehidi olsun. Bizim için önemli olan onlar her ikisi Türk'ün, Azərbaycanın, yəni müsəlmanın Türk dünyasının şəhididir. Ona görə istəyir Oqtay Türüt olsun, istəyir Sahil Şirinov olsun, bunlar eyni qardaşlar. Bəlkə də onlar ahirətdə, bax, bu bayraq nəşr olunandan sonra bəlkə də onlar ahirətdə qucaqlaşıblar, bir-birini tanıyırlar. Çünki mən bu günləri özümlə bizim zabitimiz Sahil Şirinovun ruhunu gətirmişəm bu evə. Onların bir-biri ilə qucaqlaşdığını, onların bir-biri ilə bəlkə də ahirətdə, o dünya var, ahirət var, bu günləri biz burada yıxsa, biz yalan dünyadayız. Onlar haq dünyasındadırlar. Haq dünyasında olanlar isə ölmürlər. Onlar hər şeyi görürlər və ona görə nahaq deməyiblər, şəhidlər ölür. Şəhid ruhları həmişə yaşayır və ölümlərin ən şərafətlisi şəhidlik isə istəyir Sahil Şirinov olsun, istəyir Oqtay Türüt olsun, onlar bizim üçün əbədi yaşar. Bir daha təşəkkür edirəm. Mən də sağ olun. Oqtay oğlum, səni bağıma basıb öpürəm. Sən hər zaman, bax da əmini yaşad, hər zaman əminin... Bu kitabı da verim. Hər zaman əmini necə lazımdır təbliğatını atır. Vətən bax, bu şəhidlərin üstündə vətən olur. Şəhidsiz heç vaxt vətən olmaz. Əgər bir igid sinəsini qabağa verib vətən sinirləri getmirsə, oturmağa düşmən basar. Oturmaq düşmən qabdağındır. Bax, Sahil kimi, Oqtay kimi oğullar vətənsin canlarını, sinələrini siper verən oğullardır. Baş tacımızdılar. Təşəkkür edirəm sizə. Ben de sizə təşəkkür edirəm. Qapılarınızı bizə açdığınıza görə, məni qarşıladığınıza görə bir daha təşəkkür edirəm. Ben de sizə təşəkkür edirəm. Tək Azərbaycandan Ambarlıun dağına sənin gəlmən, o da başqa bir vesilə olmuş. Sen bize teşekkür etme, biz sana teşekkür ederim. Allah bu kadar olsun. Yolu kat etmişsin, uçaklara inmişsin, binmişsin. Bir yalnız bayan kadın halinle. Sana çok teşekkür ederim. Teşekkür ederim. İnşallah zaman olur, Sahil'in anasıyla da sizi görüştürerek. İnşallah. Allah nasip ederse her şey olur. İnşallah, inşallah. Bir daha teşekkür ederim. Sen de sağ ol.